işçilerin cemaata yani hakkını ödemediler. Sovetskinin cemaatinin hakkını düzgün ödemediler. Cemaat evsiz kaldı. Cemaat kalıp küçelerde. Her yere mesela erzeler de yazmışız. Erzelerden cevap gelmir, müsbet cevap alınır. Şahsen mesela deyirler ki böyle, ben özümden de deyirlerim. Mesela ki şahsen ben Sovetskide doğulmuşam, Sovetskide büyümüşüm, Sovetskide qeydiyyatda ünvandayım. Üç tane uşağımla, anamla ev növbəsində durmuşum 90-cı ildə. Ay oğlum, benim oğlum 2 yaş olanda ben ev növbəsində dayanmıştım Sovetskide. Yaxşı Sovetskide söhbü sana mənim haqqım. Ben bir dənə sənədi qol çekmemişim. Qurbanova Elmira Müzəffər qızı. Üç tane uşağımla ben ev növbəsində durmuşam anamla. Bir dənə sənədi qol çekmədən söhbdülər oranda kimi haqqını ya verdilər, vermədilər. Şahsen ben hiç ne almamışam. Ne ev almışım, ne bir şey. Benim ömrüm varken, ben bir 30 ilde otururum ev növbəsi gözləyib. 90-cı ildə ben ev növbəsində durmuşum. Buradan dağışmıram. Sovetskide atam, sökmürlər, getirsinler cemaatın haqqını ödəsinler. Evini versinler. Ev ile pul vermeyi de sen de 2 dən bina tükədilər, 16 mərtəbə ev. Cemaatı evlə təmin edildiler. Yanaçınız Ender kızı. Ana ben de onu diyeyim. 2018. yılda. Bak burada bir derdim yanında. Burada diyanan adamlar yok ha. 3000-4000 Sovetski sakini. Mecbur halda Cavanşirin, keçmiş icra başçısı Əzizin, bir de ki Maliyyə Naziri Samirin əliyle, yani biz köçməmişik ya. Hansı rayon icra? Yasamal rayonu. Biz küçüğe atılmışız. Çok pis vəziyyətdə biz küçüğe atılmışız. Evlerimiz sökülüb. Işıqlar söndürülüb, qazlar söndürülüb. Müraciət edəndə deyiblər ki, Əziz deyir, Samir deyir, Cavanşir deyir. Yəni üzümüzü tuturuq sizə, cənab prezident. Bizim bu neçə ayda qalxmamağımızın əsas səbəbi pandemiya idi. Pandemiya da qurtarmır. Sonra da biz yenə də qalxdıq. Müharibə oldu. Qələbə bayramı ilə də sizi təbrik edirik, cənab prezident. Yəni ona görə də biz dayandıq, şəhidlərimizə hörmət elədik. Xalqımıza hörmət elədik. Bir dənə inancımız sizsiz. Bugün səhər saat 9 tamamla bütün burada görünən adamlar hamısı prezident aparatının qarşısında bizi sürüyüb atıblar çölə. Getmişik Nazirlər Kabinetine, Nazirlər Kabinetindən bizə avtobusla göndəriblər bura. İndi burada Maliyyə Nazirliyinin qarşısındayım. Bir tənə burada məsul işçi bizi qəbul eləmir ki, pandemiyadır. Yaxşı, əgər pandemiyadırsa, əgər bunu başa düşdük pandemiyadırsa, pullarımızı pandemiyadırsa qəbul eləmirsə, o nə deməkdir ki, deyirsən ki, pullarımızı vermişik. Bizə pullar verilmir, kompensasiyamız kesilir, evlərin pulu kesilir. Bir de cənab prezident, mən mərd mərdanə bir Azərbaycanlı vətəndaşı kimi sizə deyirəm. Mən Cavanşirə müraciət eləyəndə ki, bu insanları bugünə niyə qoyursan? Səndən böyük rəhbər var, prezident var. Əllərini stula qoydu, dedi prezident kimdir? Xahiş edirəm bunu yerli yerində bütün mediada işlədin ki, prezident necə yanı kimdir? Prezident sənin canını alan, prezident inşallah səni it kimi burdan qovan, təlxey. Məmur deyil bu. Bu məmur deyil, bu şərəfsiz. Ləyaqət olmayan, insanlıq olmayan, yo, bu hansın digin oğlum. Bu insan deyil. Cavanşirin, Əzizin boynunda 3 dənə ölü var. Kəxsxavirdə 3 nəfər qaz verildi, arıldı. Həmin gecədə ata, ana, qız öldülər. Bunların cavabını kim verməlidir? Bunların cavabını kim verməlidir? Ancaq üzümüzü sırt tuturuq, cənab prezident. Səhərdən biz küçələrdəyik, bu deyilməyəcək. Biz hər gün qalxıcıyıq. Xahiş edirik, pulumuz verilsin. İki ildir küçələrə düşmüşük. Bu soyuğun ortasında ayaq yalın, ayaqlarımız donmuş, belimiz də qırılıb. Bizə onlattılar. 500-dən verəcəkdi kompensasiyanı, vermədilər. Elə bir ki, yardım kimi atlar azdır ki, kimi gəlin gedin. Bu da sizin payıdır. Elə deyil. Bizim bahalı yerdə yaşamışıq, gözləşmişik, orada doğmuşuq, boyu başa çatmışıq. Başa düşmədim, bu torpağımızı bunu neç verirlər? Belə ki, şey olar, biz də tapışırıq ki, sakinləri incitməyir. İmkan vermirlər danışaq, ay qardaş, qoymurlar. Xahiş edirəm sizdən, cana prizdə. Bizim dəstəsimizə səs verin, nə olar? Xahiş edirəm. Çaşdım Cəmaatın hamısının dərdi bildirilər. Hamısının dərdi, hə də dərdimizin dərdi. Sovet cəmaatının dərdi bildirilər. Oğlanlar, siz də
Ben de aradan geri fırlamak böyle kalmışım derim. Beni yok